Salam, xəbərlərə baxırsınız. Martın 10-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Füzuli rayonu Balabəhməli kəndinin yaxınlığındakı Sərhəd Zastavasının xidməti ərazisində şəhid olmuş əskərimiz bugün torpağa tapşırılıb. Martın 10-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Balabəhməli kəndinin yaxınlığındakı Sərhəd Zastavasının xidməti ərazisində sərhəd pozucuları ilə baş vermiş silahlı insident zamanı şəhid olmuş kiçik çavuş Məmmədov Səxavət Füzuli oğlu dəfn edilib. Daşkəsən rayonundan həqiqi hərbi xidmətə çağırılmış hərbiçimiz Göygöl rayonu Yeni Qızılca kənd qəbristanlığında torpağa tapşırılıb. Xatırladaq ki, hadisə zamanı Siyəzən rayonuna həqiqi hərbi xidmətə çağırılmış əskər Cəbrayılov Vidadi Xəlifəqulu oğlu isə yaralanıb. Dövlət sərhədini pozmağa müvəffəq ola bilməyən sərhəd pozucuları geri qaçıblar. Ombudsman Elmira Süleymanova məzuniyyətə gedib. Məlumata görə onun məzuniyyəti çıxmağına səbəb səhhətindəki problemdir. Elmira Süleymanova Milli Məclis Ombudsmanın 2018-ci il üzrə illik məruzəsini qəbul etdikdən sonra xarici ölkələrdən birinə məzuniyyətə yollanıb. Onun hansı xarici ölkəyə getdiyi məlum deyil. Qeyd edək ki, bir neçə gün bundan əvvəl açıqlamasında Elmira Süleymanova sağlamlığında müəyyən problemlərin olduğunu deyib. Xatırladaq ki, sonuncu dəfə 2010-cu il martın 5-də müvəkkil seçilən Elmira Süleymanovanın səlahiyyət müddəti 2017-ci il martın 5-də bitib. Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Elmira Süleymanova Azərbaycanlı jurnalistlərin məsələsi ilə bağlı Rusiyalı həmkarına müraciət edib. Ombudsman Elmira Süleymanova Azərbaycanlı jurnalistlərin məsələsi ilə bağlı Rusiyanın İnsan Hüquqları üzrə müvəkkili Tatyana Maskalkovaya məktubla müraciət edib. Ombudsman aparatının mətbuat xidmətindən verilən məlumata görə, müraciətdə kütləvi informasiya vasitələrində Rusiyada yaşayan və işləyən Azərbaycanlı jurnalist Fuad Abbasovun sosial şəbəkələrdə ictimai çıxışları səbəbindən izlənilməsi, təqib olunması, təzyiqlərə məruz qalması, habelə həyatı üçün təhlükənin mövcudluğu ilə bağlı məlumatlar verildiyi, bununla yanaşı digər azərbaycanlı jurnalist Sputnik Beynəlxalq İnformasiya Agentliyinin Bakı filialının baş redaktoru Mətin Yaşaroğlunun xidməti vəzifələrini yerinə yetirərkən xüsusilə Dağlıq Qarabağ münaqişəsinə həsr olunmuş nəşrlərinə görə maneələrə məruz qalaraq cari ilin fevral ayından tutduğu vəzifədən azad edildiyi diqqətə çatdırılıb. Elmira Süleymanova yuxarıda göstərilən faktların yoxlanılmasını, habelə adı çəkilən azərbaycanlı jurnalistlərin beynəlxalq konvensiya və Rusiya qanunvericiliyində təsbit olunmuş hüquqlarının, azadlıqlarının və qanunun mənafələrinin müdafiəsi üçün müvafiq tədbirlərin görülməsini Rusiya Federasiyasının ombudsmanından xahiş edib. Prezident yanında əf məsələləri komissiyası martın 6-sında 2019-cu il üçün iclaslarını yekunlaşdırıb, sərəncamın imzalanacağı vaxtı məlum olub. Prezident yanında əf məsələləri komissiyası martın 6-sında 2019-cu il üçün iclaslarını yekunlaşdırıb. Komissiyadan verilən məlumata görə iclaslarda hüquq müdafiəçiləri, ombudsman, Milli Məclis və digərlərindən daxil olan mindən çox müraciətə baxılıb. Məlumata görə müraciətlər əsasında müvafiq arayışlar və əfv olunacaq insanların siyasi hazırlanıb. Bildirilir ki, bu həftə ərzində Prezident İlham Əliyev tərəfindən əfv sərəncamının imzalanacağı gözlənilir. Əfv sərəncamının verilməsi ölkə rəhbərinin konstitusion hüququdur. Məlumata görə, əfv sərəncamının 13-17 mart tarixlərində imzalanacağı gözlənilir. Bir neçə gün öncə Binəqədi rayonundakı məktəblərin birində şagirdi döyən müəllim işdən çıxarılıb. Paytaxtın Binəqədi rayonu 30 nömrəli orta məktəbində 11-ci sinif şagirdini vəhşicəsinə döyən hərbi hazırlıq müəllimi Mehman Mənsimov, Bakı Şəhər Baş Təhsil İdarəsinin müdiri Rəşad Tağıyevin əmri ilə işdən azad olunub. Xatırladaq ki, 30 nömrəli məktəbin 11-ci sinif şagirdlərindən biri müəllimin bu hərəkətlərini telefona çəkib. Videodan da göründüyü kimi, müəllim uşağın ağzına, başına və bədəninin müxtəlif hissələrinə zərbələr indirir. Sonra birləşdir. Saymırsan? Azərbaycan 2014-2018-ci illərdə silah idxalına görə dünyada 23-cü yeri tutub. Dünyanın ən böyük 5 silah ixracatçısının da adı məlum olub. Azərbaycan 2014-2018-ci illərdə silah idxalına görə dünyada 23-cü yeri tutub. Bu barədə Stokholmun dünya problemlərini araşdıran Beynəlxalq İnstitutunun araşdırmasında göstərilir. Araşdırmaya əsasən göstərilən dövrdə Azərbaycanın əsas silah təchizatçıları Rusiya, İsrail və Türkiyədir.
Dünyada ən böyük silah ixracatçılarının reytingində ilk üçlükdə ABŞ, Rusiya, Fransa qərarlaşıb. Son 5 ildə Rusiyanın silah ixracatı azalıb və ABŞ dominant mövqeyini daha da gücləndirib. Dünyanın ən böyük 5 silah ixracatçısı olan ABŞ, Rusiya, Fransa, Almanya və Çin 2014-cü ildən 2018-ci ilədək ümumilikdə silah ixracının 75%-ni təmin edib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.